günlük müharibə başa çatdı. Bundan sonra Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın iştirakı ilə Bakıda Azadlıq Meydanında Qalib və Müzəffər Ordumuzun Zəfər Paradı keçirildi. Burada 2-ci Qarabağ müharibəsində iştirakı olan generallar yürüyüş etdilər. Zəfər paradından sonra belə bir sual yaranıb. Azərbaycanda ordu generalı olacaqmı? Oxazın bu sualına hərbi ekspert ehtiyatlı olan Mayor Ədalət Verdiyev cavab verdi. Onun sözlərinə görə hazırki postda bu rütbə ancaq Müdafiə Naziri General Polkovnik Zakir Həsənova verilə bilər. Bu rütbəni yalnız Müdafiə Naziri ala bilər. Onun müavinləri və digər hərbçilər bu rütbəni ala bilməz, çünki onların ştat üzrə tutduqları vəzifə bu rütbənin onlara verilməsinə imkan vermir. Şuşa və Cəbrayılın alınmasında müstəsna xidməti olan xüsusi təyinatlı qüvvələrin komandanı Hikmət Mirzəyev bu ada layiqli bir insandır. Lakin onun rütbəsi general-leytinatdır. O bu rütbəsini də bu müharibədən sonra aldı. 18 ildir ki, general-mayor rütbəsində idi. İndiyə qədər ordu generalı rütbəsi Azərbaycanda heç kimə verilməyib. Bu rütbənin verilməsi prezidentin qərarından asılıdır. Hələ ki, belə bir şərait yoxdur. Bu rütbəyə malik olmaq üçün şəxsi şücaət göstərməlisən. Bu rütbə elə-belə verilə bilməz.